uşaqda bu məktub yazsanız nə yazardınız? Arzularımı. Məsəl üçün. Arzularımı da, nə var? İnanırsınız da yəni. Belə yox. Çünolada görürük də, belə həyatda inanmıyorum. Şaxta babaya məktub yazsam, bir qədər gülməli oldu. Şaxta babaya məktub yazsam, daha çox əmin-amanlıq, saadət, xoşbəxtlik, itirilmiş torpaqların qaytarılması, Azərbaycana, Azərbaycanın torpaq bütövlüyü, ərazi bütövlüyünün təmini, müstəqilliyinin təminini istəyərdim. Özümdə isə aləmin, yəni anamın uzun müddət yaşaması, xoşbəxtliyim, uzun ömür can sağlığı. Bir də xalqımızın xoş, firavan, rifah içərisində yaşamasını istəyərdim. İnanırsınız da yəni? Şaxta babaya xeyir, inanmıram. Şaxta babaya məktub yazsaydım. Şaxta babaya məktub yazmamışam. Yazsaydım. Şeydən bu imtahanlarla bağlı bütün semestrlərdən keçməyi arzulayardım. Yəqin ki, İnanırsınız da yəni Şaxta babaya? Hə, belə Şaxta babanın özü, şəxs tanışdığım var, yaxın Şaxta. Şaxta babaya ürəkdir. Sağ ol. Nə yazardım? İnanın. Heç bir şey istəməzdim. Yox. Niyə, inanmırsınız? Yox. Heç nə. İnanmırsınız? Yox, yox. Şaxta babaya çox şey arzum var, amma Şaxta babadan istəməzdim onu. Niyə, inanmırsınız? Yox da, yəni. Böyümüşük məncə Şaxta baba üçün. Heç nə. Heç nə. Elə bir istəyimiz yoxdur. Xeyr.